Salam, xoş gördük. Hal-hazırda Sumqayıt şəhəri 15-ci məhəllə 85 saylı ünvanın qarşısındayıq. Asan xidmətin arxası tərəfidir. Bura qaçqınların binası deyirlər bura. Daha doğrusu yataqxanası. Baxın. Burada insan da yaşamaz. İnsan da yaşamaz burada. Binanın sakini Məmmədov Elsevən yoldaş. İndi özü bina haqqında danışacaq. Buyurun Elsevən müəllim. Salam, hər vaxtınız xeyirli olsun. Mənim adım Elsevən, soyadım Məmmədov. Qərbi Azərbaycan qaçqınıyam. 88-ci ildə Qərbi Azərbaycandan erməni zülmündən qurtarıb gəlmişik. Burada isə icra hakiminin özbaşlanığı zülmünə düşmüşük. Sumqayıt şəhərinin icra hakiminin. 2000-ci ildən yaşayırdıq biz Sumqayıt Dövlət Universitetinin bir sayı tələbəyə taxanasında. Deməli, 2000-ci ildən 2019-cu ilə qədər, 2019-cu ildə Cənab Prezidentimizin sərəncamı ilə, əmri ilə deməli, məcburi köçkünləri oradan bizim yaşayan məcburi köçkünlər onlara evlər verdilər. Sumqayıt bizə həval elədilər Sumqayıtın icra hakiminə. Dedilər, dövlət heç bir vətəndaşını çölə atmır. Sizə Sumqayıt şəhərinin icra hakimi baxır. Ya sizə ev verəcək, ya pul verəcək. Biz də Sumqayıtın icra hakiminə müraciət elədik. Onun birinci mavini Zakir Teymur Səmədov dedi ki, Sumqayıtın icra hakiminin balansında ev yoxdur, pul da yoxdur. Halbuki Sumqayıtın icra hakiminin sağı, solu, saray körpüsü hər yerində binaları, evləri var. Ha, deməli, buranı göstərdi bizə, biz də bura razı olmadı. Deyək ki, burada ilk yaşamadı, ev bir ilk. Ya, sən bağlarımı bura köçürəsən, sənin villaların, bağların, bostanı, buna baxsan, qurban, buna bax. Burada sən yaşayarsın, burada ilk də yaşamaz. Görürsün, bax. Köçürdü bizi, bura darmadağındır, nə gündə, nə küsür, nə gündədir. İzra hakim köçürdü bizi bura. Bura Suriya, möhkəm külək əsəndə, bura tərpənir təmiz. Bərbat gündür, qorxur uşağımı. O birisi yataqxanada bura köçməmiş, köçmədiyimizə, razı olmadığımıza görə orada sömürü şimdilik kəstirdi. Sumqayıtın icra hakimi. Bağlarımın ələyəli yara tutdu, hələ sağ altıra bilmirəm. 7-8 ay sürüşümüz kəstirdi icra hakimi. Videolarımda var, çəkmiş hamısını. Buna baxan da, adam, hamısı, bak, iyi, qoxu, nə bilmir, nə gündə. Bağlamışıq ki, buralara kimsə gəlib buranı buranı baxdırmasınlar. Deyə bak, belədir, bak, vəziyyət budur. Hər yer bərbat günündə, nə bilim, belə, buna bax, hər var. Buna bax, hər yer, gündə günə bax. Bura insandır mı? 21-ci əsr inkişaf eləmiş Azərbaycan vətəndaşı. Bizim haramız inkişaf, göz hara götürür Sumqayıt icra hakimini. Öz balasını bura götürdülər, bəyəm icra hakimi. Cənab Prezidentin qərarları var, fərmanları var, əmirləri var. Vətəndaşa yuxarından aşağı baxmayın, kömək edin vətəndaşa. Hər zaman olmaya heç bir problem yoxdur. Yaşayış var burada birinci mərtəbədə? Yoxdur, burada yaşayış yoxdur, yoxdur. Burada yoxdur yaşayış. Daha bir dəqiqə bak, bax, budur, bax, bax, görürsünüz. Bax, budur. Şunət idi burada. Bax, budur. İnsan... Sumqayıtın icra hakimi bizi elə sevir ki, gəldi, götürdü, bax, bizi bura, bax, o tarafa yerə. Buraları bağlamışıq, içinin adını bulamaq edəməsin. Burada fərbat gündədir. Buralarda hər yer bərbat günündə, hər yer. Dağılır, dökülür, hər yer, hər yer. Deyək, onlar bağlamışıq. Deyək, hanım, bağlamışıq. Bax, bura götürdü, icra hakim var. İyi, qoxu, tarakan, siçan, ilan, qurbağa. Görün, nəyə bağ, bax, bu vəziyyət. Bax, Sumqayıtın icra hakimi, bax, buranı da açacağım. Görüm, asabəcəm buranı. Atacağım buranı, yedəyəm. Görün, hara köçürdü, bax, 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 oradan. Yuxarı çəkinə, yuxarına. Panellər çürüyüb təmizə, panellər nə gündədir? Panellər zətən, çürüyüb, çürüyüb. Gedək, şəhərin əzmələrini çəkək. Uşaqlar burada yaşayır, burada oynayır. Bu uşaqların ataları, anaları yoxdur, yetimdir bu uşaqlar. Bu körpə uşaqlar, burada belə uşaqlar çoxdur. Bizdən heç kim maraqlanmır. Sumqayıt icra hakimi prezidentdən qorxmur, Allahdan qorxmur, prezidenti bizi də vezinə alınır, qərarını da vezinə alınır. Biz vətəndaşlar mürün çəkməliyik, icra hakimi də oradan kim verilməlidir? Burada tutacaq yoxdur uşaqlar deyək. Bax, tutar deyək uşaqlar. Uşaqlara ehtiyat olun. 21-ci əsr Azərbaycanımız, gözəl prezidentimizin gözəl qərarlarını icra eləməyən icra hakimi Fərəd Rıza Hakim.
Gəddar zalim, bunu dedim çəlmişəm ki buranı. Bura şey olmasın, oğru da girməsin içəri. Elə ki, bir işçilər yalandan gəldi, bana remont et, göyə remont edirlər. Görsünüz mü bak? Gəlin, xahiş edirəm. Bak, buranın hər yeri gəldi, hər yeri bərbat yandı. Baxın, xahiş edirəm. Paneller çürüyüb. Hər yer. Gəlin, kesin bura xahiş edirəm, bu anlıyor. Dört gün Azərbaycan baksın, prezidentimiz baksın. Bak, ayak var. İzra hakim bizi böyle götürdü. Bak, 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 bak. Görsünüz, bak. Burada insan yaşayar mı? Burada insan yaşar mı? İzra hakiminin de bağı, bostanı, her şey de var. Hanım vətəndaş məmuriyyəti. Prezidentimizin kararını ziyaret edemirler, icra edemirler. İzra hakimi hiç kimi sayır. Sümrəti İzra hakimi. Bu benim evim. Deyir, Sumqayfi İzra hakimi koyup, bak bu kapını. Yalanlar remont edildi deyir, tuvalet kapısına da koyup. Tuvalet kapısı ne kapısı bilmiyorum, cekin işler getirdi koyular. Gör remont edildiler. Bak, çıkar da yavru. Salam. Gel Osman, hoş geldiniz. Çıkar da yavru, tez çıkar. Sumqayfi İzra hakimi o bir yataqxananın suyun ışığını kestirdi. Bundan da 5 metre edin benim bağlarımın ayağı, bak. Su ışığı olmadı, uşağımın ayağı bu günə düşdü. Bunu zakir elədi icra hakimi. İcra hakim, baba bax. Suyumuzu, ışığımızı kəsdirdi icra hakim. Bax uşağımın ayağı bu günə düşdü. 850 manata qədər pulum borcum var. Hələ də heç ödəyə bilmirəm. Ödəyə bilmirəm. Ermənilər o yandan məhv edirlər biz Azərbaycanlıları, bunlar da bu yandan. Qızım, sən səhv toxuyursan, Fabian nədir? Adam nədir qızım? Bax buna bax, əllərinə bax xanım. Əllərinə bax, buna bax. Hamısı belədir. Bax, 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 budur. Bax, buna bax. Görsə əllərini. Sumqayfi İcra hakimi orada suyumuz ışığımız kəsirdi. 8 ay suya ışığı. Antitan sanitariyadan olub bu. Bəli, bəli. Su ışığı yox, bir tarakan yeriydi orada. İlan, qurbağa. Hər yerə şikayət elədi. Neçə otaqdır bura? Bura 2 otaq verirlər. Bax, budur, bax. Hadi xanım, gəlin qurbağa. Bax, bu bizim kuxunamız. Bax, bunu. İnkişaf eləmiş Azərbaycan vətəndaşı. Bu bizim kuxunamız. Bu bizim hamamımız, tualetimiz. Şişə yandıranı. Ha, bu bizim hamamımız, tualetimiz. Bağışlayın, özür istəyirəm. Müşəncilərdən. Ha, budur, bak. Çox. Burada mən müraciət edirəm cənab prezidentimə. Ali baş komandanıma. Qurban olum sizə, cənab prezident. Bu bayraq uğrunda canımı da verməyə hazıram. Adım Elsevəndir. Elsevəndir, mən şəhid olma. Niyə şəhid olmamışam? Mən ona yanıram. Bu bayrağa canım da qurban. Amma bu bayrağın altında bizə zülüm verirlər, cənab prezident. Mehriban xanım, sizi də saymırlar. Cənab prezident, sizi də saymırlar. Sizin vətəndaş məmnuniyyətlə irəli gələn siyasətiniz var. Bu icra hakimləri, bu məmurlar sizi saymırlar, qorxmurlar sizdən, cənab prezident. Bizə, balalarımıza, körpə balalarımıza maddi, mənəvi, psixoloji zərbə vurublar, cənab prezident. Bura kösmək üçün Sumqayfinin icra hakiminin bacısı oğlu, yekə qarındı bu boyda Hüseyin, yeklərin böyüyüdü. Maşını, əbillolar, hər şeyi var, Sumqayfi icra hakiminin bacısı oğludur. Dedi, bura kös, bura kös, sənə 6.000, 5.000 pul verəcəm, dedim uşağının əlinəyini sağaltdırasan, çox şikayət edirsən sən. Dedim, dedi, videolarını yığışdır hər yerdən. Dedim, yaxşı. Köçdük bura, babada yanından bir remont elədi, köçdük bura, bu qəzalı yataqxanaya. Gəldim bura, getdim, müraciət elədim icra hakiminə, Teymur Səmədov da Allahdır. Getdim bacı oğluna dedi ki, bizim pulumuz yoxdur, sənə borcu yox. Nə pulumuz var, nə paramız var, heç nəyimiz də yoxdur. Pulumuz yoxdur. Az sonra nə cəmatı? Ham, sizdə olan pul heç bir Clinton da yoxdur. Putin'de de yok dedi sizde. Erdoğan'da da yok sizde olan pul. Yani sizin şikayetiniz. Şikayetim odur ki hanım qurban olun. Bak bu yere insan öz balasını. Neçə nəfər yaşıyorsunuz bu evde? Bu evde 4 nəfər işte. 4 nəfər. 4 nəfər. Bəli 2-3 körpə. Bunları vətən. Bu gələcəyin əskəridir. Bak bu gələcəyin. Bunun bədəndə vitamin yoxdur. Bədəndə vitamin. Bu gələcəyin anasıdır. Əskər deyəcək. Bak bu. Ələyəli bu gündə. Məmur öz başlarına qurban olubdur. Bunlar. Biz kasıbıq, ey kasıbıq. Bəlkə bu videodan sonra icra hakimi gəlib mənim balalarımı da öldürdülər. O belə şeylərə şeydir, qadirdir. Biz məmur öz başlarından zülüm çəkirik. Cənab prezident, qurban olum sizə. Biz sizə inanırıq, dəstəkləyirik. Dəmir yumruq islahatlarını Sumqayıta da gəlsin. Qara maskalı qardaşları göndərin bura. Xilas olaq, cənab prezident, xilas olaq. Bizi bu zülümdən qutarın, cənab prezident. Bizim yaxşı yaşamaq haqqımız, hüququmuz var, gözəl qanunlarımız var. Lakin bunlar bizi tapdalayırlar.
Böyle olmaz. Böyle yerde insan yaşamaz. Bu Zakir Ferazov öz bağlarını burada kötütmez. Kurban olun, kömür edin cana prezident. Böyle olmaz. Haksızlığa son olsun, son. Son olsun, kurban olun. Böyle olmaz. Azerbaycan'ın en güzel şehirlerinden biri de Sumqayıt şehridir. Sumqayıt günü gününe inkişaf edip gözelleşip. Ama ben inanmazdım ki bu gözlerinin içinde bu cümle bina var. İnşallah Zakir Ferazov sizden xayiş edilem. Artık derecede xayiş edilem bu aileye kömeli eləmenizi. Lütfen rica ederim. Teşekkür ederim. Sağ olun.